Salam əziz izləyicilər, necəsiniz? Ümid edirəm, yaxşısınız. Mən bugün sizlərlə birlikdə 8-ci sinif Azərbaycan dili 1-ci bölmənin 7-ci dərsi Şuşanın körpə qartalı mövzusunu çalışmalarını izah edəcəm. Gəlin başlayaq. Burada deyir ki, 27 sentyabrın nə baş verib, kim rəhbərlik etdi, iştirakçıları deyin və s. Bu sizin öz fikirlərinizdir. Bizə hətta 27 sentyabrla barədə bura kiçik tapışıq verib. Mən də üzərinə yazmışam. Gəlin bunları işləyək. 27 sentyabr müharibə başladı. 3 oktyabr Suqovşan azad edildi. 4 oktyabr Cəbrayıl. 9 oktyabr Hadrut azad edildi. 17 oktyabr Füzuli. 20-22 oktyabr Zəncilan, Qubadlı. 25 oktyabr 8 noyabr həm müharibəmiz qutardı, həm Şuşa azad edildi. 20 noyabr Ağdam, 25 noyabr Kəlbəcər, 1 dekabr Laçın. Gəlin işte.
və belə bir esse yaza bilərsiniz. Bu Şuşanın fəthi mövzusunda esse. Esseni belə yaza bilərsiniz. Videonu dayandırıb yaza bilərsiniz. Belə. Bu da Arda. Hər dəfə çevrəni dayandırıb yazın. Qarabağ azaddır hissəsinə qədər yaza bilərsiniz. Və əziz izləyicilər, çalışma 17-də qutardım. Sağ olun əziz izləyicilər, kanalıma abunə olmağı və like atmağı unutmayın. Bugünkü dərsinin bütün çalışmalarını izah etdim. Sağ olun!